Nizami rayonunda narkotik vasitələri satmaq məqsədilə su sayğacında gizlədən paytaxt sakini Orxan Məmmədov saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, daxil olan məlumat əsasında Orxan Məmmədovun əlindəki bağlamaya baxış zamanı 3 kilogram narkotik vasitə marixuana aşkar edilib. Məlum olub ki, saxlanılan şəxs Nizami rayonu ərazisində binalardan birinin girişində su sayğacının içində narkotik gizlədib. Həmin yerdən 60 gram narkotik vasitə də götürülüb. Müəyyən edilib ki, xarici ölkələrdə yaşayan narkotik alverçiləri onu narkokuryerliyə cəlb edib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir.